Purchasing Power Parity, yəni alıcılıq qabiliyyəti pariteti. Paritet bərabərlik deməkdir. Alıcılıq qabiliyyəti isə pulun dəyərinə aid edilir. Bu nəzəriyyəyə əsasən, bütün valyutalar hər ölkədə eyni real dəyərə sahib olmalıdır. Alıcılıq qabiliyyəti pariteti vahid qiymət qanununa əsaslanır. Bu qanuna əsasən, istənilən məhsul bütün ölkələrdə eyni qiymətə satılmalıdır. Digər təqdirdə bu vəziyyətdən faydalananlar olacaqdır. Məsələn, əgər bir məhsulu ABŞ-da 5 dollara, Yaponiyada 3 dollara almaq mümkündürsə, bu zaman kimsə həmin məhsulu Yaponiyadan 3 dollara alacaq, ABŞ-da isə 5 dollara satacaq. Nəticədə 2 dollar mənfəət əldə edəcək. Bu cür qiymət fərqliliyindən yararlanıb mənfəət əldə etmək arbitraj adlanır. Arbitraj halları inkişaf etdikcə, Yaponiyada qəhvəyə tələb, ABŞ-da isə təklif artır. Yaponiyada qəhvənin qiyməti tələbin artmasına cavab olaraq artacaq. Məsələn, 3 yox, 4 dollar olacaq. ABŞ-da isə təklifin artmasına cavab olaraq aşağı düşəcəkdir. Məsələn, 5 dollar yox, 4 dollar olacaq. Nəticə itibarilə, vahid qiymət qanununa əsasən bir valyuta ilə eyni məhsulu hər ölkədə eyni qiymətə almaq mümkün olacaq. Bu qanun bizi alıcılıq qabiliyyəti pariteti qaydasına yönləndirir. Bir valyuta hər ölkədə eyni alıcılıq gücünə malik olmalıdır. Ölkələr arasında iqtisadi məhsuldarlığı və yaşayış standartlarını müqayisə etmək üçün də alıcılıq qabiliyyəti paritetindən istifadə olunur. Alıcılıq qabiliyyəti pariteti müxtəlif ölkələrin valyutalarını mal səbəti yanaşması ilə müqayisə edir. Mal səbəti dedikdə ən çox satın alınan sabit məhsul toplusu nəzərdə tutulur. Məsələn, ən çox alınan məhsullardan biri olan çörəyin müxtəlif ölkələrdəki qiymətini müqayisə edərkən istifadə olunur. Bundan başqa bildiyimiz kimi, ÜDM-i, yəni ümumi daxili məhsul, müəyyən bir dövrdə bir ölkədə istehsal olunan bütün mal və xidmətlərin ümumi bazar dəyəridir. Hər bir ölkə məlumatlarını öz valyutasında bildirir. Məlumatları müqayisə etmək üçün hər bir ölkənin statistikası ortaq valyutaya çevrilməlidir. ÜDM-ni ortaq valyutaya çevirmək üçün ən geniş yayılmış iki metoddan biri də alıcılıq qabiliyyəti paritetidir. Dəstək olmaq üçün videonu bəyənməyi və abunə olmağı unutmayın.